Salam dostlar, Ulduz stansiyasındayıq. Birinci dəfə biz Fanshop-dayıq, indi meydan mərkəzindəyik, Baksel Arena-dayıq. Qonağımız da aktyor Kamran Ağabalayevdir. Salam Kamran bəy. Əsl azarkeş necə olmalıdır? Neftçinin əsl azarkeşi. Ümumiyyətlə, özünüzü neftçinin əsl azarkeşi sayırsınızmı? Təbii özümü neftçinin tam əsl azarkeşi sayıram. Əsl azarkeş necə olmalıdır? Biraz ədəbi dildə. Yəni, bütün palçıqdan, bütün sınaqlardan, bütün imtihanlardan komanda ilə birgə bərabər keçən azarkeş. Əsl azarkeşdə, əgər bugün sən komandanın pis günündə yanında deyilsənsə və sabah möhtəşəm transferlərdən sonra, möhtəşəm qalibiyyətlərdən sonra sən də yenidən qayıdırsan eyni komandanın azarkeşliyinə, məncə nə kluba elə azarkeş lazımdır, nə də cəmiyyətə elə insan. Neftçinin sadiq azarkeşləri çoxdur mu? Flagman. Yəni, adı üstündədir. Çoxdur, az deyil. Siz özünüz ilk dəfə Neftçinin oyuna, stadionuna nə vaxt izləmişsiniz? Birinci dəfə nə vaxt gəlmişsiniz stadionuna? Mən sənə bu sevginin əslini anladım. Mənim atam neftçi azarkeşi olub. 82-ci ildə dünyasını dəyişib, Allah ölənlər üzə rəhmət eləsin və bunun haqqında ilk dəfə mənə anam yəni, danışıb ki, biz Tbilisiyə gedirdik oyunlara baxmağa, Neftçinin bütün oyunlarına baxırdıq, Paktakorla, ora, bura. Yəni, ilk olaraq Neftçi sevgisi oradan gəlir. Mən Neftçinin oyununu görməmişdən bilməsini sevmişdən. Hə, belə bir klub var Neftçi. Yəni, ilk olaraq o hadisənin kökü orada. Hətta bunu köhnə qonşularımız da təsdiq edə bilərlər. 2-0 məğlubiyyət Dinamo Minskə məğlub olduğumuzda Bakıda 5-ci mərtəbədə yaşayırdılar onda, 4-cü mikrorayonda. Televizor 5-ci mərtəbədən atmışdı yerə. Hətta haradasa yadıma gəlir ki, uşaq idim. Milis qapını döyürdü. Yəni, hər neftçi oynayanda hamı dua edirdi ki, qonşular neftçi məğlub olmasın. Yəni, səbəblə nə edir? Televizor uçanda da yəqin ki, dua edirdilər ki, televizor uçmasın. Yəni, duanın əsas səbəbi oydu ki, televizorlar uçmasın. Yəni, ilk olaraq sevgi oradan gəlir. Və sonradan artıq Neftçinin oyunları, Neftçi ilə tanışlıq. Yəni, bu ağ-qara sevgisi bir 36-37 illik sevgidir. Siz neçə televizor dəyişmişsiniz? Mən televizor dəyişmirəm, amma Neftçiyə görə. Neftçiyə görə, yəni məndə belə bir nervoz xəstəliyi var ki, azərkeşlik eləyərkən ya nervoza görə bir çox fəsadlar çıxıb meydana. Yəni, mən bunu çox yaşamışam, yəni mən bunun müalicələrini almışam. Yəni, bu iki kluba görə baş verir həmişə. Biri Neftçidir, ikincisi də Mühkün Bavariyası. Yəni, altını az çəkməmişəm də, belə loru dilində desəm. Və çəkməlisən də, sən azarkeşsən. Təbii. Yəni, bu normaldır. Yəni, sadəcə olaraq sən gəlib meydanda futbola baxırsansa, olmur, elə alınmır. Yəni, elə bu stadion özündə son dəfə, məsələn, Bünyaya Quda ilə oynayanda, yəni 2-2 bitmişdi və 2-0 məğlub durumdaydıq və bütün istərim tarıma çəkilmişdi ki, yəni biz məğlub ola bilməliyik və həmən gecədə sağ olsunlar, məğlub olmadıq. Amma əfsuslar olsun, elə orada bitirək bu fikri. Neftçi və Bavariya, hər Almaniyanın flagman klubudur, bunu hesab etmək olar, Azərbaycanın flagman klubudur. Bundan başqa oxşar cəhətləri nədir bu klubların? Sizin sevdiyiniz iki klub. Oxşar cəhətlərinin əsas cəhətini sənə deyim, flagman. Əslində, heç bir oxşar cəhətləri yoxdur. Yəni, Alman maşını bir yandan bütün fiziki gücə söykənən Alman futbolu və Qafqaz futbolu həmişə texnikası ilə fərqlənib və texnikasına güvənən Neftçi. Hər ikisi doğmadı. Sadəcə olaraq bu nəyədən elə gələ bilər? İlk olaraq, məsələn, futbolda necə Neftçi görmədiyim sevgidir, amma baxdığım ilk oyun 80-ci dünya çempionatı
Almanya millisinin oyunu olub və oradan sonra Lothar Matthäus sevgisi yaranıb, ondan sonra Jürgen Klinsmann sevgisi yaranıb və artıq 90-da yəni o böyük bir xoşbəxtçilikdir. Sən izləyicisi olduğun komandanın çempion görürsən, dünya çempionu görürsən, ondan bir neçə il sonra artıq bu yaxınlarda 2014-də Almanlar dünya çempionu görəndə çox sevinmişdim. Və bir də Neftçi aid sevincim, ən böyük sevinclərimdən biri Inter'la olan oyun. 2013-2014 sezonu son çempionluğumuz. Son çempionluğumuz ve düşünürüm ki bu yıl biz çempion olacağız. Bəsdir. Sizce neyin hesabına onu edə bilər? Neyin hesabına biz onu edə bilərik? Neyin sayesinde? Komanda olmaq lazımdır sadəcə olaraq. Ya bu bütün idman növlərinə aiddir. Düşünürəm ki, Azərbaycanda komanda idman növlərinin o qədər də öndə olmasının əsas problemi məhz komanda olmamaqdır. Bu təkcə idmana aid deyil, bir çox sahələrdə biz komanda ola bilmirik. Biz komanda olsaq, bütün sahələrdə, həmçinin idman sahəsində çox böyük uğurlara imza ata bilərik və əminəm ki, biz bu il komanda olacaq. İndiki Neftçi, o Sovet dövründəki Neftçidən mi deyək, 90-cı illərin Neftçidən mi deyək, necə fərqlənir? Ən əsas fərq nədir sizin fikrinizcə? Ən əsas fərq? Oyun baxımından demirəm. Futbol... Oyun baxımından deyirəm. Oyun təbii ki, oyun futbolun üzü dəyişib. Çox dəyişib. Daha çox sürətli dəyişib, olub, əlbəttə. Daha taktiki olub, daha strateji olub. Məhz hisslərdən danışıram. İndiki Neftçini siz həmin güclə sevirsiniz yoxsa? Sevirəm. Yəni o sevgi bir sənəcədir. O yəni o sevgi danılmaz bir şeydir. Yəni kimsə oğluna vəsiyyət var dövlət qoyur, nə bilim mal mülk qoyur. Yəni mənə atamdan qalan yeganə sevgi, yeganə vəsiyyəti Neftçi sevgisidir. Yəni mən bunu biraz genetik olaraq qəbul edirəm. Görmədiyim bir şeyi sevmək. Neftçi, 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 Neftçi və o sanki qana hopur, yəni bu DNK-da var. Yəni o yüzden deyirəm ki, heç bir fərq yoxdur. Yəni Neftçi ilk onluğa düşməsə də heç bir o sevgi dəyişmir. Neftçi çempion olsa da o sevgi dəyişmir. Yəni sevgi sevgi olaraq qalır. Mən istərdim ki, indi biz 2012-ci ilin avqustun sentyabr ayına qayıdaq. Niyə görə? Çünki həmin vaxt, həmin zamanda Neftçi ilk Azərbaycan klubu oldu ki, qruplara düşüb. Yəni Avrokubokun qruplarına düşüb. Bəli, ilk Avropa Azərbaycan klubudur. Mən bu sualı bizim ilk qonağımıza da vermişdim DJ Turala. Sizə də o sualı vermək istəyirəm. O gün, o günü, Apoel-lə olan günü necə xatırlayırsınız? Çünki mən yadımdadırsa, səhv etmirəmsə, o oyun televiziya vasitəsilə göstərilməmişdi, nümayiş olunmamışdı və hamı ya UEFA-nın saytından, ya digər saytlardan bu nəticəni gözləyirdi, bu nəticəyə baxırdı. Canlı olaraq bu oyunu müşahidə edən adam az idi. Həmin günə qaydanda hansı hissləri keçirdirsiniz? Sadəcə onu xatırlayıram ki, haradasa bir 20-30 nəfərə zəng elədim ki, yəni biz Avroliqadayıq. Yəni sən təsəvvür edirsən, ümumiyyətlə bu nə deməkdir? Yəni Neftçi Avroliqadadır. Ümumiyyətlə hər şey qoyaq qırağa. Tamam, idmanı siyasətlə qarışdırmaq olmaz, amma bəzi hallarda bu mümkün deyil. Eləməlisən. Təsəvvür edirsən ki, Avropada Neftçinin adı hallanır. Bəli. Azərbaycanın flagmanı Neftçi Avroliqanın qrup mərhələsində. Yenə deyirəm ki, onu da anlata bilməzsən ki, yəni o necə hissdir. Yəni bəs o anlara görə çox sağ ol Neftçi deyirsən. Məhz o anlara görə çox sağ ol Neftçi deyirsən. Tamam, məsələn, sonuncu bu ili yadımıza salaq ki, məğlub olduq. Yəni çox bir addım qalmışdı. Məğlub olduq. Amma, məsələn, nankör azarkeş həmən üz döndərə bilir. Amma biz 2012-ni yadımıza salanda o hisslər, yəni o hisslər bir ömür bəsdir ki, hər zaman Neftçi azarkeşliyi eləyəsən. Cəmi bir his, hətta mən o illərdə Neftçinin azarkeşi olmayan insanların da yaşadığı hisslərin şahidi olmuşam. Yəni, onlar başqa prizmadan baxırlar. Azərbaycanın adıdır, Neftçidir. Amma biz həm Azərbaycanın adıdır deyə baxırıq, həm də biz Neftçinin azarkeşiyik. Bu artıq iki qat sevincdir. Yenə də deyirəm, dillə mümkün deyil. Yəni sən bunu dillə başa sala bilməzsən. Amma yəqin ki, bizim azarkeşlərimiz, Neftçinin azarkeşləri çox gözəl başa düşür biz nədən danışırıq. Amma çoxsu, yəqin ki 90% indi sizin kimi dillə o həmin o hissləri ifadə edə bilməyəcək.
Azərkeşlərə gəlincə, ən böyük problemlərdən biri onların lazım, belə deyək, sayda Azərbaycan çempionatının oyunlarında onların dəstək olmaması. Onların dəstəyini biz hiss edirik, amma əfsuslar olsun ki, bəzən əyani yox, qiyabı hiss edirik, çünki çoxsu evdə qalır, stadiona gələn azdır və Neftçi hal-hazırda yeganə klubdur ki, Azərbaycanda öz ev oyunlarına biletlərini satır, yəni pulsuz stadiona heç kim gəlmir və Azərkeşlər bunu dəstəkləyir, çünki deyir ki, bu peşəkar bir klubun göstəricisidir, əlamətidir, yəni doğrudan da pul nasıl, çünki klub nəsə qazanmalıdır, 10 manat olsun, 15 manat olsun, 20 manat olsun, nəsə qazanmalıdır, amma yenə də Azərkeşlərin sayı azdır. Və biz bu vaxtı, bu dönəmi, Sovet dönəmindən müqayisə edəndə görürük ki, doğrudan da bu tərəfdə biz uduzuruq. Yəni, Azərkeş sahənin baxımından biz uduzuruq. Niyə görə? Maraq mı azalıb futbola, Neftçiyə maraq mı azalıb, problemlər çoxalıb. Rüstəm, insanlar dəyişib. İlk olaraq ora bağlayıram, insanlar dəyişib. Yəni, eyni dövrdə, məsələn, mən həmən dövrü 10 il görmüşəm və düşünürəm ki, bu nə qədər bədbin səslənsə də, o dövrdə güləriz insanlar bugünkü gündən daha çox edilir. Niyə? Yəqin ki, problemlər, insanlar bugün sanki bir binaya çıxırsan, bir binada 3 qonşu var, 10 ildir qonşudurlar, heç biri bir-birini tanımır. Qapımı bağladığından sonra o 4 divar mənimdir. Bayırda nə baş verirsə, baş versin, mənə aidiyyatı yoxdur. Və bu bütün sahələrdə özünü göstərir. Tək futbolda deyil, bütün sahələrdə özünü göstərir. Yəni, Neftçi, yəni, tamam, mən Neftçinin oyuna niyə gedim? Və yaxud Qarabağ, və yaxud başqa futbol klubu, niyə gedim? O mənə nə verəcək? Bəs o vaxtı niyə gedirdilər? Yəni, o vaxtı nə verirdi? Yaxşı, bir neçə oyunda Zaporoz oyunu alınırdı, bilirik. Yəni, maşını qoyurdular Zaporoz, amma biz bilirik ki, bu sünni alınacaq. Yəni, yenə də, şəxsən yenə də mən inanmıram ki, indi maşını bura qoy, bütün stadion dolacaq. Yəni, ondan olmamalıdır, təbii ki, ondan olmamalıdır. Sevgi. Yəni, insanlar öz sevgilərinə xəsisliyə eləməyə başlayıblar. Yəni, gedib psixologiyaya çıxacaq, düşünürəm ki, yəni, insanlar evdə öz ailəsinə, öz uşaqlarına öz sevgisini göstərə bilmir. Sən istəyirsən, belə anda insanlar Neftçiyə öz sevgisini göstərsinlər. Yəni, bu günlərə adi boşanmaların sayına baxsan, yəni, bunun əsas səbəbi sevginin olmamasıdır. İnsanlar sevə bilmirlər. İnsanlar həyatdan zövq ala bilmirlər. Yəni, ümumiyyətlə, düşünürəm ki, zövq almaq anlayışları bu günləri çox kiçik bir çərçivənin içindədir. 30 yaşa qədər insanların ümumiyyətlə yaxşı avtomobilim olsun və bu həyatda mənə xoşbəxt olmaq üçün yetər. Haradasa razıyam Kamran, amma digər tərəfdən biz görürük ki, Avrokuboklarda, vacib oyunlarda stadion da dolur. Yəni tək baksələrdən yox, biz bunu Tofiq Bəhramov stadionunda da görmüşük. Biz bəzən bunu Olimpiya stadionunda da görürük. Yəni insanlar gəlir Avrokuboklarda o düşüncədə nə dəyişiklik yəni, böyük oyun sindromu da deyə bilərik də bunu. Yəni, böyük oyunlarda mən komandama dəstək olmalıyam. Amma bunun arxa tərəfini düşünmürlər ki, böyük oyunlara çıxmaq üçün ilk olaraq daxili çempionatda da sən dəstək olmalısan ki, böyük oyunları görəsən. Ona da bağlaya bilərəm. Maddiyyat düşünürəm ki, yəni 10 manat o qədər də böyük qiymət deyil ki, yəni düşünürəm ki, yəni sevginin qarşılığında, yəni sən bilirsən ki, bu 10 manat hara gedir. Hər şey şəffafdır, yəni bu klubdur. Yox, burada Azərbaycan çempionatı oyunlarında biletin qiyməti 1 manat. Yəni 1, 2, 5, yəni 10 manata da çatmır. Mən bilən, yəni indi. Və bu o qədər böyük məbləğ deyil ki, ola bilər bəziləri yəni deyəcəklər ki, yox, sizin üçün böyük məbləğ deyil, kim üçünsə böyük məbləğdir, amma bir sevginin qarşısında inandırım sizi ki, xeyr, böyük məbləğ deyil və yenə də gəlib çıxırıq sevgiyə. Yenə də gəlib çıxırıq sevgiyə. Yəni o böyük oyunda amma bir yandan deyə bilərsən ki, niyə böyük oyunda gəlirlər? Niyə böyük oyunlarda gəlirlər? Məsələn, mənim özümə də maraqlı. Yəni, düşünürlər ki, komandanın yanında olaq, tamam, gözəl göstəricidir. Bəlkə psixoloji cəhət var. Biz digər ölkənin təmsilçisinə qarşı oynayırıq. Biz qitədə özünü göstərməyə çalışırıq. Çünki yenə də indiki böyük oyun Azərbaycan derbisi sayılır, Neftçi Qarabağ oyunu. Yenə də mən deməzdim ki, stadion tam olaraq dolu. Həm ev
azarkeşler tarafından, həm qonaq azarkeşler tarafından. Ama büyük oyunda... Baksel arena dolur, nə Azarsun arena dolur. Yani bu da bir problem. Yani artık neçə ildir ki biz bu problemi yaşayırıq ki azarkeşleri necə stadiona qaytaraq? Ne bileyim, məncə hansısa bir layihəmi, hansısa bir... düşünmək lazımdır ki, azarkeşləri necə və yaxud ümumiyyətlə sorğu aparmaq lazımdır ki, azarkeşlər niyə stadiona gəlmir? Tanınmış insanların onlara gəlməsi kömək edə biləcəkmi, yoxsa bu belə işdir? Yəni, mən tanınmış insana görə futbol klubunu sevirəm. Xeyr. Yəni, ya bu sevgi var, ya bu sevgi yoxdur. Ya mən bugün sənin yanındayım və yaxud mən sənin yanında deyiləm. Və yaxud da bəlkə, yəni inanıram ki, məsələn, böyük klublardan kimsə gəlsə, stadion dolacaq. Amma mən onu sevgi saymıram. Sən kimə baxmağa gəlirsən? Və yaxud sən kimin azarkeşisən? Yəni, ola bilər, indi pis səslənir, amma mən belə düşünürəm. Siz mənə yad olmayan bir sahənin təmsilçisisiniz, yəni kino. Kino sahəsi, hələ özüm də bilmirəm hansı sahə mənə daha yaxındır, kino yaxud da futbol. Məni xoşbaxt edən iki sahə. Kino və futbol. Mənə həmişə maraqlıdır. Mən baxıram Rusiya kinematografına, mən baxıram Amerika kinematografına. Çox böyük bir sahədə idman haqqında kinolar çəkilir. Demək olar ki, hər il olsun Seul Olimpiadası haqqında, basketbol komandası haqqında bir kino çəkilmişdi. Lev Yaşın haqqında bu yaxınlarda bir film işıq özünü görmüşdü. Harlamov haqqında xoşdur ki, Neftçinin 66-67-deki bu ildə çəkilmişdi. Amerikaya baxanda biz görürük ki, onlar demək olar ki, hər ay bir film çıxır hansı. İlk olaraq, Neftçinin yaranması, məsələn, Neftçinin yaranması özdə, məsələn, paralel repressiya ilində futbol klubu yaradırlar. Bəli. Və səhv etmirəmsə, ilk oyun... Bəli, ilk oyun. 37. Mənfur düşmənlərimizlə də ilk oyun. 1-0, 87-ci dəqiqədə qol vurmuşuq. Bax, indi yadıma da düşdü. Neftçənik. Onda Neftçənik idi. Niyə yox? Sadəcə olaraq... Yəni, deyirəm də, bizdə kino anlayışı elədir ki... Biz səninlə bayaq da danışırdıq bu barədə. O qədər hekayələrimiz var ki... Götürə həmin Banişevski. Onun həyatı bir kinodur. Yəni, adam Bakıda doğulub, neftçi üçün oynayıb, neftçidə oynayıb, digər təkliflərdən hər zaman çox təklif var idi onun. Həmişə yox deyirdi. CSKA-ya da yox demişdi, Dinamo-ya da yox demişdi. Özü futbol karyerasından sonra, yəni oyunçu karyerasından sonra getmişdi, səhv etmirəmsə, Burkina Faso-ya. Orada inqilab görmüşdü və qayıtmışdı. Yəni, ona düzə bilməmişdi. Ümumiyyətlə, bu adamın hekayəsi bir kino üçün bir sücret deyilmi? Əla sücretdir özdür. Əla sücretdir. Onun kəmin böyük problemimiz odur ki, biz həmişə burnumuzun ucunda olanları görmürük. Biz nəsə uydurmağa çalışırıq və bu günləri ümumiyyətlə... Halbuki ehtiyacı yoxdur uydurmağa üçün. Heç uydurmağa ehtiyacı yoxdur. Yəni, sadəcə olaraq bütün dünya kinosu göstərir ki, yəni bugün post-true dövrüdür. Yəni true, hər şey gözümüzün qabağındadır, hər şeyi görürük. Ümumiyyətlə və yaxud Interin özü ilə oyunu götürək, ilk dəfə Avroliqaya çıxmışsan, ilk dəfə sən Giuseppe Meazza-dasan, nə bilim, hansı ki bütün böyük klubların ayağı əsir orada, həmən adi o Razdivalkada mən sənə deyirəm ki, məsələn, Razdivalkada baş verənləri götürübsə, aralarında futbolcuların olan söhbəti çəksək, o da bir filmdir. Yəni, o da bir filmdir, arthouse janrında bir filmdir. Yəni, kimisə ailəsində problemi var, kimisə anası ilə danışır həmən an, kimisə nə bilim, nəsə eləyir ki, amma nəticə nədir? Yəni, biz Giuseppe Meazza, yəni biz bura qədər gəlmişik. Yəni, burada nə qərar verək? Bura qədər gəlmişik, yoxsa davam eləyək? Yəni, tamam, yoxsa davam? Yəni, bu özü bir filmdir, Banişevski özü bir filmdir, Ələkbər Məmmədov özü bir filmdir, yəni Neftçi özü bir filmdir. Yəni də deyirəm ki, 37-ci ildə o repressiya ağırlıqları ilə paralel olaraq Neftçi klubunun yaranması. Yəni bu artıq bir hadisədir. Biz bilmirdik ki, Neftçinin yaradıcıları da o repressiya qurban ola bilərdilər, ola bilməzdilər. İndi kim danışsa da, yəni ən azından buna bir hekayə mütləq şəkildə çəkilməlidir, mütləq şəkildə. Ümid edirəm ki, bu hekayə çəkilsə, siz də həmin filmdə hər hansı bir
rolda hər hansı bir şəkildə iştirak edəcəksiniz. Mütləq. Çox ümidlənirik. Mütləq. Qonağımız bu gün aktyor Kamran Ağabalayevdir. Mən Rüstəm Fətəliyev, Ulduz stansiyasının aparıcısı. Sizinlə sağollaşıram.